Salam əziz dostlar, hər birinizi xoş gördük xətti cəbr kursunda. Bu dərsdən etibarən biz davamlı şəkildə xətti cəbr kursuna aid videolar hazırlayacağıq, video dərslər hazırlayacağıq və bu kanalda yayımlayacağıq. Bu kanalın xətti cəbr playlistində yayımlayacağıq. Dərsə keçməmişdən əvvəl hamınızdan xahiş edirəm ki, bizim kanala abunə olsunlar. Həmçinin də yeni gələn videoları tez əldə etmək üçün zınqırıq düyməsini basın. Xətti cəbr kursuna ilk dərsimiz xətti tənliklər sistemidir. Xətti tənliklər sistemi necə əmələ gəlir? Biz onun haqqında məlumat verəcəyik. Xətti tənliklər sistemi müəyyən bir dəyişənləri olan x1, x2, xn dəyişənləri olan yazılı sistem forması olan tənliklər sisteminə deyilir və aşağıdakı formada yazılır. Yəni, A1 vurulsun x1, üstə gələn A2 vurulsun x2 və bu formada B-yə bərabərdir. B-də bu da sərbəst, deməli, sabit dəyişən, sabit əmsaldır burada. Biz əlbəttə ki, xətti cəbr kursunda xətti tənliklər sistemi ilə bağlı bizim məlumatlarımız olmuşdu, yəni orta məktəbdən və bizdə xətti tənliklər sistemi ilə bağlı bir məlumatımız var. Məsələn, çox rast gəldiyimiz hər hansı bir xətti tənliklər sistemindən gəlin burada deyim. Məsələn, deyək ki, 2x üstə gəlsin, y bərabərdir, nə bilim, 20, x çıxılsın, y bərabərdir, məsələn, 5. Bu, əlbəttə ki, random olaraq bu yazılıb. Bu, xətti tənliklər sisteminə olan bir nümunədir. Yaxşı, bu yazılım forması ki, verilir burada, xətti tənliklər sisteminin yazılım forması verilir. Bu, o yazılım formalarından biridir. Burada x və y kimi biz vermişdi. Eyni ilə bunu bu formada da yaza bilərik. Yazsaq, həmin məsələ alınacaq. 2x 1 üstə gəlsin. X, y götürmür, biz götürürük x2. Yenə də bu tənliyi bu formada yaza bilərik. Həmçinin x1 üstə gəlsin, x1 üstə çıxılsın x2, yəni y-nin əvəzi x2 bərabərdir 5. Bu formada biz tənliyi yaza bilərik. Orta məktəbdə əlbəttə ki, orta məktəb savadına, orta məktəb qabiliyyəti, həmçində o yaş həddini nəzərə alaraq müəyyən bir dəyişənlərə müxtəlif hərflərlə işarələmələr vermişdilər ki, bu uşaqlar üçün, yəni məktəbdə təhsil alan 8-ci sinifdə herhalda başladılar, əsasən xətti tənliklər sisteminə, orada şagirdlər üçün çətinlik törətməsin və onlar bunu rahat şəkildə anlasınlar. Ali məktəbdə sadəcə x1, x2, xn formada dəyişənlər verərək, yəni xətti tənliklər sisteminin yazılan formasını verilib. Burada A1, A2, AN əmsallardır. Hansılardır olar əmsallar? Biz bunlardan əmsalları çıxartsaq, yəni 2 burada, burada 1, bunlar həmin o əmsallardırlar. A1, A2 və s. Və real və kompleks ədədləri. Həmçində B özü də, yəni müəyyən bir outputdur, nəticədir. Nəticə kimi nəzərə tutaq bunu. Bu da elə bir ki, əmsallardır, yəni real və kompleks ədədlərdir, müəyyən bir ədədlərdir. Buradakı ədəd, yəni natural ədəd ola bilər, tam ədəd ola bilər, kəsir də ola bilər və s. və ilaxır. Deməli, nümunə olaraq verək, məsələn, hansı xətti tənliklər var? Məsələn, 3x1 çıxılsın, 5 bərabərdir x2. Bu, özü xətti tənliklər sistemidir. Əgər biz xətti tənliklərdir, əgər biz götürsək bunu müəyyən bir əvəzləmə eləsək, 3x1 çıxılsın, x2 bərabərdir 5 eləsək, biz onu həmin bu yazılım formasına gətirə bilirik rahat şəkildə. Həmçinin də burada, yəni, nə inə bilərik? Məsələn, 2x1 çıxılsın x3 bərabərdir 3, məsələn, bu formaya gətirə bilərik. Yenə də bu, xətti tənlikdir, müəyyən bir xətti tənlikdir. Amma qeyri-xətti tənliklər də vardır. Bu qeyri-xətti tənliklər, baxın, bunlara misal olaraq, məsələn, 2x1 çıxılsın, x1 vurulsun, x2 bərabərdir 2, məsələn, kök altı x1 bərabərdir 3 üstə gəlsin, x3. Yenə də bunu da gətirib həmin normal vəziyyə salmaq olar, amma bunun xətti tənlikə gətirilməsi məsələsi deyil. Qarşıda gələcəkdə biz qeyri-xətti tənlikləri xətti tənliyi necə gətirmək lazım olduğunu da öyrənəcəyik. Sadəcə burada bir misal olaraq, bir vizual olaraq siz anlayasınız deyə xətti tənliklər nəyə deyilir və onun hansı komponentləri vardır. Xətti tənliklər sistemi və ya xətti sistem eyni dəyişən qrupuna, məsələn, x1-dən xn-ə qədər, yəni fərqli olaraq təşkil olunmuş bir və ya bir neçə tənliklərdən ibarət olur. Məsələn, bu formada, bu xətti tənliklər sistemidir. Baxın, burada x1, x2, x3 bərabərdir. x1 üstə gəlsin, x2 çıxılsın, x3 bərabərdir 1,5. 2x1
üstə gəlsin 2x3 bərabərdir mənfi 1. Bu yazılım forması niyə bu formada yazılıb? Niyə bu buradan bura qədər uzaqlıqda yazılıb? Belə deyək, qarşıdakı dərslərdə biz müəyyən bir vektorlar haqqında danışacağıq. Bu vektorlar vektorlar və vektorların dəyişənləri hasillərindən söhbət gedəcək. Məsələn, əmsalların vektoru olacaq və əmsalların dəyişənləri hasil o vektor olacaq. Məsələn, deyək ki, biz yazılım formasında bunları ardıcılları yerində saxlamalıq. Məsələn, əgər burada x2 burada birinci tənlikdə varsa, ikinci tənlikdə x2 yoxdursa, bu 0-dırsa, əlbəttə ki, burada yazılım formasında 0 vurulsun x2-dir. Amma 0 x2-yə vurduqda, yəni belə deyək də, yəni bunu biraz daha yaxşı yazar. 0 vurulsun x2-dir, əlbəttə ki. Bu 0 vurulsun x2-yə 0 elədiyi üçün onu burada yazmayıblar. Yəni bunu nəzərə almayıblar. Amma biz matris yazılım forması olaraq biz bunu nəzərə almalıyıq. Həmçində növbəti, yəni 3-cü hansıdır? Bu sütun hansıdır? Bu matrisin sütunudur. Bu 3-cü sütundur. x3-dür. Həmçində burada B sütunu var burada. B vektoru var burada. Hansı ki, əgər biz məsələn biz 2 xətti tənliklərdən ibarət olan xətti tənliklər sistemi yazmışıq burada. Amma ola bilər ki, 10 xətti tənliklərdən ibarət olan xətti tənliklər sistemi olsun. Orada da eynilə ardıcı olaraq məsələn buradakı nümunələr, məsələn bu x1 deməli x1-in A1-ə hasilidir. Burada biz göstərmişdik əvvəlki slaytda. A1 vurulsun x1-dir. Yəni x1 vektoruna. A1 vektorunu x1 vektoruna hasil. Burada A2 vektorunun x2 vektoruna hasildir. Çünki x2 özü dəyişəndir və dəyişənlərdən ibarətdir. Həmçində burada A3 vurulsun x3 vektorudur. Buradakı vektor nədir? Yəni həmin o əmsallardan ibarət olan sərbəst sabit dəyişənlərdən ibarət, sabit əmsallardan ibarət olan vektordur. Bunun yazılış forması bu formadadır. Xətti tənliklər sistemi necə həll olunur? Biz əlbəttə ki, orta məktəb kursundan xətti tənliklər sisteminin həlli qaydaları vardı. Biz onu əvəz etmə yolu ilə hesablayırdıq, müəyyən bir toplama yolu ilə hesablayırdıq, vurma ilə, bölmə ilə müxtəlif tənliklər sistemi vardı. Məsələn, əgər belə deyək də, ən asan bir primitiv bir sistem deyirəm, de ki, x üstə gəlsin, y bərabərdir 15, məsələn, x çıxılsın y bərabərdir 1, belə bir tənlik vardı. Biz bunu necə hesablayırdıq? Sadəcə yuxarıdakı tənliyi, aşağıdakı tənliyin üstünə gəlirdik, üst-üstə gəlirdik. Bu x üstə gəlir, x olurdu 2x, tamam mı? 2x. Bu y-lə mənfi y müsbət üst-üstə gəlir, 0-a bərabər olduğunu yazmırdıq. 15-in üstə 1 gəlir, 16. X-i buradan tapırdıq, elirdi 8. Sonra X-i 8-i burada yerinə yazırdı. Bəlkə çox rahat şəkildə burada 7-ni tapırdıq və X-in qiyməti olurdu 8 bizdə, Y-in də qiyməti olurdu, məsələn 7. Yəni bir sadə bir tənlik sistemindən söhbət gedir və bunu formada həll edir. Və ya məsələn çıxma yolundan da həll edə bilərdi. Çıxma olsaydı nə olacaqdı? Əlbəttə ki, x çıxılsın y olacaq 0-a bərabərdir. Müsbət y çıxılsın mənfi y, bu da olacaqdı 2y, bu da bərabərdir 14. Əlbəttə y 7 olacaqdı. 7-nin yerinə qoysaqdı yenə də burada 8 alacaqdı. Yəni hər bir yoluna biz onun qiymətini ala bilirdik bir neçə yollarla. Sistem tənliyin həlli standart forması bu formadadır. X1, X2, X-in dəyişənləri S1, S2, SN ilə əvəz edilir və hər bir tənliyə doğru ifadə çevirən ədədlərin siyahısı yaranır. Məsələn, bu tənliyi, məsələn, əvvələ versə, bu tənliyin həlli buradakı da verilir və bu əvvəlki xətti tənliyin həllidir. Mütləq mi xətti tənliklər sistemini bu formada həll olunur? Xeyr, onun bir neçə həll usulu vardır. Bütün mümkün həllər xətti tənliklər sisteminin həllər çoxluğu adına. Yəni, nə qədər mümkün həllər çoxluğu varsa, o xətti tənliklər sisteminin həllər çoxluğu vardır. İki xətti tənlik sistemi eyni həllər dəstinə maliksə, onlara ekvivalent adlanır. Yəni, ki, məsələn, bayaq bizim verdiyimiz misalda x üstə gəlsin, y bərabərdir 15, x çıxılsın, y bərabərdir 1 tənliyində. Bu iki tənliyin hər ikisində eyni həlli vardır. Məsələn, 8 və 7 qiymətini yerinə qoysaq, biz rahat şəkildə həmin tənliyin həllini tapırdıq. Bu ekvivalent adlanır hər ikisi üçün.
Nümunə olaraq verəyim, məsələn, həllər çoxluğunda aşağıdakı tənlik xətti tənliklər sisteminin həllini tapaq düzdür. Yəni düşünün bu orta məktəb kursundan belə, yəni bu y-dir də, yəni biraz çətinləşdirməyə, bu da y-dir məsələn, çətinləşməyə hesablasa, yəni çox asan şəkildə biz tapa bilərik bunun həllini. Məsələn, biz bunları toplayarıq, bunlar artıq 0 olacaq. Bunları da toplayanda artıq nə olacaq? Bizdə deyək ki x 2 alınacaq burada, çünki bu mənfi ilə müsbət toplayan x 2 alınacaq. X 2 burada avtomatik, daha doğrusu y belə avtomatik burada qiyməti bizə nə verəcək? 2 verəcək bizə. Artıq 2 qiymətini yerinə qoymaqla başqalarının da qiymətini tapa bilərik. Yəni 2 dəfə 2 elir 4. Burada əlbəttə ki 5 olacaq. 5 çıxılsın 4. Daha doğrusu burada olacaq 3. 3 çıxılsın 4 olacaq mənfi 1 bu formada. Yəni də burada qiymətini yerinə qoyub hesablaya bilərik. Eynilə, yəni bunu x1 və x2 baxaraq da həll edə bilərik. Gəlin baxaq bunun həll forması necə verilib. Deməli, bu tənliyin həllini iki xəttin kəsişməsi ilə tapmaq mümkündür. Yəni biz bayaq verdiyimiz forma, deməli verdiyimiz həll forması sadəcə orta məktəb kursunda bizə məlum olan həll formasıdır. Amma bunun bir başqa forması da var. Bu hansıdır? Konkret olaraq koordinat sistemində hər iki tənlik üçün, hər iki tənlik üçün müəyyən bir, çünki hər ikisi xətti tənlikdir. Hər ikisində xətti tənliyin də nəyi var? Müəyyən bir qrafiki var. Bu qrafikdəki qiymətləri yerinə qoymaqla biz xətti tənliklər sistemini həll edə bilərik. Gəlin baxaq. Deməli L1, yəni yuxarıdakı birinci xətti tənlik, yəni bu xətti tənlik bunu L1 kimi götürsə, bu xətti tənliyin həll nöqtəsi haradır? Yəni belə deyək də, bu xətti qrafiki budur, birincisidir. İkincisi də L2, yəni burada götürsə, bu da budur. Yəni, bu iki xətti tənliyin kəsişməsi nöqtəsi bu buradır. Deməli, bu xətti tənliyin kəsişmə nöqtəsi x1 budur. Yəni, bu balaca yazdım, biraz böyük yazırım ki, görəsiniz. Bu da x2-dir, düzdür mü? x2-dir. Deməli, x1 qiyməti 3 olduqda, x2 qiyməti isə 2 olduqda, bu xətti tənliklər sisteminin hər ikisi üçün ekvivalent həllini tapmışıq. Bir qiymətimiz var. Yəni, x1 bərabərdir 3, x2 bərabərdir 2 qiymətində hər ikisi üçün ekvivalent qiymətdir. Biz bunu, yəni həll etmədən də sadəcə bir qrafik çəkməklə kəsişmə nöqtəsinin koordinatlarını taparaq da həll edə bilərik çox rahat şəkildə. Buna xətti tənliklər sisteminin qrafiki həlli deyilir. Hə, bu məsələdə həmin bu həll yeganə həll adlanır, bir dənə həll adlanır. Bu tənliyə baxaq, buradakı həllimiz necə formalaşır? Məsələn, burada iki xətti tənlik verilib burada. Bayaqkindən fərqli olaraq, yəni buradakindən fərqli olaraq, buradakı misal fərqlidir. Çünki burada 3x kvadratı 2-dir, bərabər 3 verir. Burada isə fərqlidir. x1 çıxılsın 2x2, bərabər mənfi 1, mənfi x1 üstə gəlsin 2x2, bərabər 3. Bu, yenə də burada, yəni bu birinci xətti tənlik, bu ikinci xətti tənlik kimi götürürüksə, görürsünüz bu iki xətti tənlik bir-birindən kəsişmir. Bir-birindən kəsişmir. Kəsişmirsə nə baş verir? Kəsişmirsə nə baş verir? Deməli, bu xətti tənliyin həlli yoxdur. Əgər biz götürsək, burada əvəzətmə yolu eləsək, məsələn, ki, bunlar üst-üstə gəlsə, bunlar üst-üstə gəlsə, bu tərəfdə 0 alınacaq, bu tərəfdə yəni 2 alınacaq, yəni burada bir həll alınmır. Çünki bu iki nöqtə bir-birindən kəsişmir. Yəni, bu tənliyin həlli yoxdur. Növbəti bir tənliyə baxaq. Eyni başqa bir formada tənlikdir. Bu tənlikdə hər iki, birinci tənliyin xətti tənliyi, bunun deməli, qrafiki budur. Burada nədir? Yəni, hər iki tənlik üst-üstə düşüb. Yəni, L1 və L2 tənlik üst-üstə düşüb. Bunun nədir? Sonsuz sayda həlli vardır. Yəni, istənilən yəni, qədər həlli vardır. Yəni, deməli, bu verilmişlər, yəni verilmiş xətti tənliklər sistemi üçün hansı həllər ola bilər? Yəni, bu dediklərimizi ümumiləşdirsək, hansı həllər ola bilər? Birinci, yeganə həlli var. İkincisi, həlli yoxdur. Üçüncüsü isə sonsuz sayda həlli vardır. Yəni, biz o misallardan götürüb bu nəticəyə gələ bilərik. İlk iki situasiya üçün yəni, müvafiq xətti tənliklər sistemi ardıcıldır. Yəni, ən azı bir həlli vardır. Digər hal üçün isə yəni, həlli yoxdur, yəni qeyri-ardıcıldır. Burada həll yoxdur xətti tənliklər sistemi üçün. Xətti tənliklər sistemi ilə bağlı iki fundamental məsələ vardır. Yəni, birinci varlıq məsələsidir. Xətti sistem ardıcıldırmı? Yəni, əgər ardıcıldırsa, yəni, ən azından onun bir həlli var. Ən çox isə sonsuz sayda həlli var və ikinci məsələndə də yeganəlik məsələsi. Əgər həlli vardırsa, bu həll yeganədirmi, yəni həll unikaldırmı, yoxsa onun çoxlu həlləri vardır.
Bu iki sual necə cavab vermək olar bu iki suala? Xətti tənlik sistemini sadəcə həll etməklə. Xətti tənliklər sistemini həll etməmişdən qabaq başqa bir məsələyə diqqət yetirmək lazımdır. Bu nədir? Matrisdən ibarətdir. Matris real və kompleks ədədlərdən ibarət olan sıradır. Gəlin, belə deyək, mən sizi yenə də orta məktəbə səyahətə aparım. Gəlin, belə deyək, belə bir xətti tənlik var. X, 3x üstə gəlsin 2y. Bərabərdir, məsələn, deyik ki, 5 olsun, məsələn, ya 15 olsun, deyik ki, 15. Növbəti, deyək, məsələn, 2x çıxılsın, y bərabərdir, məsələn, 7. Belə bir funksiya veririk. Buradakı, yəni, x və y-lər var. Biz orta məktəbdən aydın olduq və biz bunu bilirik orta məktəbdən. Gəlin, bu x-ləri və y-ləri müəyyən bir... Yəni, bu bir əvəzləmələrlə verək bunu. Buradakı əmsallar hansıdır? Bu əmsaldır, bu əmsaldır burada. Əlbəttə ki, bu da əmsaldır. Amma burada da əmsaldır. Çünki bu mənfi bir, özü bir əmsaldır burada. Həmçində sərbəstlər var burada. Biz bunu götürsək, yəni normal olaraq bir matrisə çevirmək istəsək, nə olacaq burada? X1, X və Y-imiz olacaq bizim. Bu bizim vektorumuzdur. Vuracağı nəyə? Biz müəyyən bir matrisə vuracağıq. Matrisimiz nədən ibarətdir? 3 matrisi, yəni bu A matrisimizdir. Bizim 3 komponentlərini yazıram yerinə. Burada olacaq 2, burada olacaq yenə də 2, burada olacaq mənfi 1 və bizim B, yəni bu bərabər olacaq nəyə? B matrisimizə. B matrisi nə olacaq? 2 komponentdən ibarət, 15 və 7-dən ibarət olacaq. Əslində, xətti tənliklər sisteminin açılımı bu formadadır. Gəlin, indi növbəti slaydlarda bunların həqiqətən belə olduğuna indi əmin olacaqsınız. Deməli, matrislər, yəni, adətən latin əlifbasının böyük hərflərlə yazılı işarə olunur. Əgər, məsələn, hər hansı bir matrisimiz varsa, deyək ki, məsələn, A matrisimiz varsa, bu formada yazılır belə bir şey. A, 1, daha doğrusu alfa yazdım, üzrünü sayın. A, 1, 1, A, 1, 2, bu formada yazılır. A, 1, N. Sonra A, 2, 1, A, 2, 2 və s. A, 2, N bu formada. Çoxalda bilərik, bunları sayları çoxalda bilərik. Sonda nə olacaq? A, M, 1, A, M, 2 və s. A, M, N. Belə bir matrisimiz var bizim əlbəttə ki. Bu matrisdə, yəni birinci rəqəm, yəni birinci, yəni M, nədir? Matrisin sütunudur. N isə nədir? Matrisin sətir sayıdır. Yəni, matris, hər hansı bir matris, A matrisi M vurulsun N ölçüdə ola bilər. Yəni, M vurulsun N ölçüdə ola bilər. Bu, matrisin ümumiyyətlə yazılım formasıdır. Bunu belə başa düşmək lazımdır. Gəlin, qarşıya keçək. Deməli, hər hansı biri belə bir matris varsa, bu matrisin yazılım formasıdır. Yəni, birinci komponent, yəni birinci sütundakı birinci, ikinci komponent. İkinci sütundakı birinci və ikinci komponent. Bu nədir? A1-1, A2-1, A1-2, A2-2, A1-3, A2-3 və s. Bu formada yazılır. Bu matrisdir. Bir matrisin ölçüsünün sətirləri və sütunları ilə müəyyən olunur. Bayaq sizə dediyim kimi, onun sütun sayını, onun birinci yəni, rəqəmi, məsələn, A, 1, 1 desə, məsələn, birinci sütundur, ikinci sətirdir. M və N ölçüdədirsə, əlbəttə ki, yəni sonuncu komponentdən söhbət gedirsə, ən sonuncu komponent budursa, buradakı nə olacaq? Yəni, A, 2, 3. Yəni, 2 nədir onun sütun sayıdır, 3 isə onun sətir sayıdır. Sorry, 2 onun sətir sayıdır, 3 isə onun sütun sayıdır bu formada. Gəlin. Qarşı eksik. Yuxarıdakı məsələ matrisə ölçüsü 2 və 3-dür. Yəni, 2-nin 3-ə. Yəni, 2 sətirdə 3-də sütundur. Hər hansı bir xətti tənliklər sistemini kompakt olaraq düzbucaqlı formasında da yazıla bilər. Gəlin onu göstərəm. Məsələn, belə bir xətti tənliklər sistemi varsa, bu necə yazılmalıdır? Yazılım formasına baxaq. Bu formada onun matrisidir. Yəni, bu isə matris, yəni dəyişənlərin yəni əmsallarıdır. Bu hissə isə sol tərəfdə əmsal matrisi, sağ tərəfdə isə geniş matrisdir. Geniş matris nədən ibarətdir? Həmin o B koeffisient yoxdurmu? B əmsalları burada da özündə özü ehtiva edir.
və matrisin içinə daxildirsə, buna biz deyirik geniş matris. Gəlin bunu bir tətbiqatına baxaq. Tətbiqatı necə ola bilər? Məsələn, deyək ki, siz sizin x-ləriniz var, müəyyən deyək ki, məsələn, x-iniz, x1, x2, xn varınızı. Gəlin belə deyək. Deyək ki, məsələn, siz öz deməli deyək ki, siz özünüzün xərclərinizi yəni bir regres tənliyinə proqnozlaşdırmaq istəyirsiniz və bilmək istəyirsiniz ki, sizin birinci müəyyənləşdirir ki, sizin xərclərinizi nə təsir edir. Məsələn, x1 sizin əmək haqqınız x1 və bu x1-in nəyi var? Komponentləri var da, düzdür mü? Aylar üzrə, məsələn, aylar üzrə götürülür, burada komponentlərin götürülür. Həmçinin x2 nədir? Məsələn, nə təsir edə bilər mənə? Deyək ki, mənim xərclərimə təsir edən başqa faktorlar nə ola bilər? Deyək ki, məsələn, mənim aylar üzrə almadığım kurslar. x3 başqa xərclərimə təsir edə bilər, nə ola bilər? Həmin ayda mən xəstələnmişəm mi, həkimə getmişəm mi, yoxsa yox və s. Sonda nə olur? Bizdə y olur, düzdür mü? Bu y-in də özünün komponentləri var. Bu komponentlər özü birlikdə nə deyək, geniş matris əmələ gətirir. Əgər biz ancaq yəni əmsal matrisini götürsək, bu hissədir. Amma geniş matrisi götürsək, y-in birlikdə olan hissəsidir. Ona görə o yəni həm x-lərindən, həm də y-dən ibarət olan o çoxluq özü birlikdə, yəni geniş matris adlanır. Məsələn, belə bir xətti tənlik sistemi var. Matris və geniş matris yazmaq lazımdır. Bu tənliyi mən sizə, yəni bu matrislərin, hər iki bu tənlikləri, bu tənliyi, məsələn, aşağıdakı xətti tənliklər sisteminin əmsal matrisini və geniş matrisini yazın. Bunun əmsal matrisini və geniş matrisini yazın. Zəhmət olmasa, bizdə komment hissəsinə atın. Videonu komment hissəsinə atın. Mən yoxlayıb hər birinizə cavab yazacağım. Mən bütün komentləri oxuyuram. Onlar hər biri bizim üçün xoşdur və həmçinin hər birinə də cavab verirəm vaxtaşırı. Həmçinin də belə bir tənlik var. 3-4 mənfi 2 aşağıdakı xətti tənliyin sisteminin həll edilmi. Bu xətti tənlik sistemini həll edin və cavabı uyğun olaraq yazın. Əgər həll edirsə yazın bəli həll edir, deyilsə yazın deyil. Hər halda siz orta məktəb biliklərindən də istifadə edib bu xətti tənlik sistemini həll edə bilərsiniz. Xətti tənliklər sisteminin həlli. Xətti tənliklər sistemi necə həll olunur? Müəyyən bir strategiyamız var. Xətti tənliklər sistemini ekvivalent sistemlə əvəz etməklə, eyni həllər sistemi ilə bu həll etməni daha da asanlaşdırır. Hansı xətti tənliklər sistemini həll etmək asandır? Konkret misal üzərinə buna baxaq. Deməli, belə bir xətti tənliklər sistemi var. Əlbəttə ki, bayaq da dediyim kimi, buradakı komponentlər 0 olduğu üçün, məsələn, 0 vurulsun x1, olduğu üçün, burada da 0 vurulsun x2 olduğu üçün bunlar yazılmayıb, amma biz onu varsaymalıyıq, ən azından 0 kimi varsaymalıyıq. Gəlin bunun həllinə baxaq. Həll usulu hansı həll usulları var? Əlbəttə ki, Gauss həll usulu var. Gauss pilləli həll usuludur. İndi ona baxacaq. Deyək ki, məsələn, birinci biz bunu götürürük, geniş matrisini burada yazırıq. Geniş matrisində nə edirik? Məsələn, birinci deməli, komponentin əmsalı 1-dir yazdıq yerinə, ikinci komponentin, yəni x-in 1-in, yəni ikinci tənlikdəki əmsalı 0-dır, x-1-in üçüncü xətti tənlikdəki əmsalı nədir? 5-dir. O birilər də ardıcı olaraq yazırıq yerinə və bizim geniş matrisimizi əmələ gətiririk. Sonra nə edirik? Burada əvəz etmə usulu edirik. Əvəz etmə usulunu necə edirik və hansı formada biz burada həllini tapırıq? Deyək ki, x1 burada necə olur? Birinci pilləli formada nə etmək lazımdır? Biz matrisi aldıqdan sonra biz nə etməliyik? Bu aşağıya doğru bu hissələri hamısını sıfıra çevirməli. Bunları sıfıra çevirəndən sonra sonuncu bir komponent qalır, onu qoyuruq yerinə və qiymətini tapırıq və həll edirik. Eyni ilə bizdə, yəni orta məktəbdə həmin o hesablama qaydası necədirsə o formadadır. Sadəcə burada biraz, yəni daha biraz belə yaxlaşım forması vardır, buna bu yanaşma forması var. Nə edirik? Buradakı yəni o sıfırlama məsələlərinə baxırıq. Deməli, birinci tənliyi nə edirik? Mənfi 5x-ə 5-ə vururuq birinci tənliyi, yuxarıdakı tənliyi 5-ə vururuq və üstə gəldi ikinci tənliyin üstünə gəlir və son axırda bir növbəti bir tənliyi alınır. Gəlir baxaq o necə alınıb.
deməli bu formada gəlib həll alınıb. Yenə də həmin bu xətti tənlik sistemini götürüb bu formada yazılım formasını yenə qeyd edirik. Yenə də bir dənə burada əvəzləmə aparırıq. Əvəzləmə necə aparırıq? X1 çıxılsın, deməli əvəzləməni yenə də həmin qaydada aparırıq. İkinci tənlik sadələşmə yoluna aparırıq. Baxırıq, onu bunu vururuq ona və hər birinin üstünə gəlib yeni bir tənlik alırıq. Sonuncu tənlik aldığımız tənlik nədir? Yəni burada artıq avtomatik olaraq belə bir formu almışıq. 30x3 bərabərdir mənfi 30 bu tənliyi almışıq. Bu tənliyinin artıq hesablama yolu ilə biz alacağı burada əlbəttə ki x3 bərabər olacaq artıq mənfi 1-ə. Mənfi 1 qiymətini yerinə qoysaq, yəni şu artıq bizim matrisimiz hazırdır. Mənfi 1 qiymətini yerinə qoysaq, o biri tənliklərdə də yerinə qoysaq, növbəti sadələşmə yolu ilə biz o biri tənliklərin də qiymətlərini alacağıq. Məsələn x3 qiymətini burada yerinə qoysaq x2-ni alacağı. Əlbəttə x2 və x3 qiymətini yerinə qoysaq x1-i alacağı və biz xətti tənliklər sistemini həll etmiş olacağıq. Yəni üçüncü tənlikdə x3 mənfi 1 əldə edirik. Həmçində ikinci tənlikdə x3 bərabərdə mənfi 1 əvəzləşməsi aparırıq. Sonra sadə cəbri əməl vasitəsilə x2 bərabərdə 0 qiymətini alırıq. Artıq sonra birinci tənlikdə isə x2-nin 0 qiymətini və x3-ün mənfi 1 qiymətini əvəzləmə aparırıq. x1-in də 1-ə bərabər olduğunu tapırıq. Bu formada xətti tənlik sistemini əvəzləmələr apararaq bu formada xətti tənliklər sisteminin qiymətlərini alırıq. Deməli, x1-in qiyməti olacaq 1, x2-nin qiyməti olacaq 0, x3-ün qiyməti olacaq mənfi 1. 3 ölçülü xətti tənliklər sistemini həll etmək, yəni əlbəttə ki, asandır. Xətti tənliklər sistemi yuxarıdakı kimi 3 ölçülü xətti sistemi aşağıdakı formaya gətirilir. Məsələn, adi sətir əməliyyatları. Birinci əvəzləmə olunur. Bir sətir özünün cəmi və başqa sətirin hasili ilə əvəzlənir. Sonra sadələşdirmə aparılır. Ardıcı olaraq bütün dəyişənləri sıfır olmayan bir sabitə vurulur. Və sonra da sətir əvəzləməsi aparılır. Bu edilir. Sətir ekvivalenti bir matris digərinə çevrilən elementar əməliyyatlar ardıcılığı varsa sətirə ekvivalent aparılır. Elementar sıra əməliyyatları geri çevrilir və sonunda, yəni iki ekvivalent sistem nədir? İki xətti sistemin genişləndirilmiş matrisləri sətir olaraq ekvivalentdirsə, iki xətti sistem eyni həll dəstinə malikdir. Yəni biz bunu formada əvəzləmə apararaq tapırıqsa qiymətlərin, əlbəttə ki, iki xətti tənlik sistemi eyni həll dəstinə malikdir. Belə bir nümunə var. Sistemin ardıcılığını müəyyən edirik. Yenə də yəni biz bunun matrisini yaradırıq. Genişləndirilmiş matrisini yaradırıq bu formada. Və bu genişləndirilmiş matrisi hər bir komponenti yerinə qoyuruq. Və yerinə qoyduğumuz komponentləri, yəni burada əvəzlənmə yolu ilə birinci, ikinci sətri əvəzləyirik və müəyyən bir belə forma yaradırıq. Və sonunda nə yaradırıq? Yəni, xətti sistemin deməli, genişləndirilmiş matris sıra əməliyyatları ilə aşağıdakı forma çevrilib. Sistem uyğun olub-olmağını müəyyənləşdiririk. Əgər uyğundursa, həllini tapırıq. Yəni, buradakı yenə də ardıcı olaraq yəni, biz əvəzləmə aparırıq. Məsələn, 5 bu x3-dürsə, 5x3 bərabər 0-dır və x3 orada əlbəttə ki, konkret olaraq 0-a bərabər olacaq. Yəni, x3-ün qiymətini yerinə qoyuruq burada, sonra o biri konkret yerinə qoyuruq və orada qiymətlərini tapırıq. Praktiki məsələdə qiymətlərini tapırıq. Əziz dostlar, gəlin konkret bir misal olaraq bir tənlik üzrə bunu yerinə yetirək. Məsələn, belə bir tənlik verir. 2x1 üstə gəlsin, xətti tənliklər sistemi x2 üstə gəlsin, x3 belə bir tənlik bərabərdir 7-yə. İkinci tənlik 2x1 üstə gəlsin, çıxılsın x2 üstə gəlsin 2x3 bu formada, bu da bərabərdir 6-ya və üçüncü tənliyimiz bizim x1 çıxılsın 2x2 üstə gəlsin x3 bərabərdir 0-a. Bu bizim xətti tənlik sistemidir. Birinci, bunu matris formasında yazırıq. Matris formasında yazırıq, genişləndirmiş matris formasında. Hər bir əmsalı yerinə qoyuruq biz burada. Məsələn, burada 2-dir. Burada 1-dir, burada 1-dir, burada da əlbəttə ki 7-dir, sonuncu bizdə 7-dir. Sonra burada 2 qoyuruq yerinə, burada mənfi 1-dir, burada 2-dir və burada da əlbəttə ki 6-dır, sərbəst dəyişən sərbəst əmsal. Həmçinin burada 1-dir, mənfi 2-dir, 1-dir və 0-dır. Biz nə edirik burada? İlk əvvəl buradakı birinci bu pilləli sistemi yaratmaq istəyirik. Yəni bu pillədən aşağıda nə varsa bunları hamısını sıfıra çevirmək istəyirik. Bunu necə edirik? Deməli, burada sadə əvəzləməni necə aparırıq? Bu
həmin bu pillələr sistemi necə gəlirik? 2 birinci deməli sətri yerinə yazırıq. Yəni buna dəymirik. Yerinə yazırıq. İkinci nə edirik? Birincidən ikincini çıxmaq şərti ilə, yəni yoxsa ikincidən birincini çıxmaq şərti, birinci ikinci çıxmaq şərti nə fərq etməz. Çıxmaqla biz bundakı rəqəmləri tapırıq. Çox rahat şəkildə ikinci yazırıq. Məsələn burada 0 alınır. Buradan bunu çıxanda əlbəttə ki burada 2 yaranır. Çünki bu 1 çıxılsın mənfi 1 2 eləyir. Əlbəttə ki buradan da 2-ni çıxanda mənfi 1 yaranır. Burada həmçinin 7-dən də 6-nı çıxanda 1 yaranır. 3-cü xətti tənliyi, yəni xətti tənlik sistemi, xətti tənliyi biz necə buradakı ifadələrin 0-a bərabər eləməliyik? Deməli burada sadəcə olaraq 2-yə vurub deməli hamısını 2-yə vurub yuxarıdakı deməli matrisdən çıxmaq lazımdır və yeni matris olaraq yerinə yazmaq lazımdır. Bunu 2-yə vursam 2-də 1 2, 2-dən 2 çıxanda 0 olur əlbəttə ki. Bunu 2-yə vursam mənfi 4 çıxanda 1 elir mənfi 5. Burada da əlbəttə ki 2-yə vursam, yəni 2 2-dən 1 çıxanda 1 alınır. Həmçinin də burada 2-yə vuranda 0 olur, 0 çıxsın 7 olur, mənfi 7. Bir dəfə də əvəzləmə aparmalı, çünki biz o vaxta qədər bu işi görəcəyik ki, yəni bu pilləli də buradakilər hamısı 0-a bərabər olsun. İndi bunu 0-a çevirmək istəyirik. Bunu necə 0-a çeviririk? Bunu da çox asan şəkildə 0-a çeviririk. Yəni də yuxarıdakı matrisi yerinə qoyuruq, yazırıq 1, 1, 7, buna əl vurmuruq yerində. Eyni də ikinci matris də öz yerindədir, 0, 2, mənfi 1 və 1. Üçüncü matrisinə inirik. İkinci matrisi 2,5-ə vurub, 2,5-ə vurub. Yəni, baxın, buradakı matrisi 2,5-ə vurub. Bunun üzrünə gəlmək lazımdır. Bunu 2,5-ə vurub. Bunun üstə gələndə əlbəttə ki, burada 0 yanacaq. Bunu 2,5-ə vurunda 5 edir. Bunun üstə gələndə bu olur 0 avtomatik. Bunu 2,5-ə vursaq, bunun üstə gəlsə, bu əlbəttə ki, olacaq 1,5. Bunu 2,5-ə vursaq və bunun üstə gəlsə, bu da olacaq əlbəttə ki, mənfi 4,5. Artıq, yəni, konkret olaraq bu hissə, yəni, bu hissə X3-ü, yəni, X3-ü X3 matrisi olduğu üçün, vektori olduğu üçün burada X3-ü tapırıq əlbəttə ki, buradan çox asan şəkildə X3-ün deməli 3-ə bərabər olduğunu tapırıq və digər qiymətlərini də yerinə qoyub çox asan şəkildə hesablayırıq. Artıq X3-ün qiymətini burada qoyuruq, yerinə X2-ni tapırıq. Artıq sonra X2-ni tapandan sonra növbəti yerdə də eyni ilə qiymətləri qoyub X1-i, X2-ni və X3-ü tapırıq. Buna Gaussian elimination metodu ilə buna Gauss-un pilləli usuludur. Əlbəttə ki, buradakı pillələrə görə qiymətlər tapılır. Belə əziz dostlar, bir videonun sonuna gəldik. Yeni dərsimizdə, yeni xətti cəbr kursunun sonuncu birinci bir videonun sonuna gəldik. Kanalımıza abunə olun, yeni videolarımızı bizdən gözləyin. Növbəti videolar olacaq. Yəni bu mövzu əsasında yeni videolar olacaq. Təşəkkür edirəm. Sağ olun.